Sosyal şəbəkələrdə Bakıdakı Fairmont otelindən yayılan görüntülər geniş müzakirələrə səbəb olub. Oteli karantin qaydalarını pozmaqda ittiham edən izləyicilər, şəkil və videolarında məhz oteldə dincələnlər tərəfindən yayıldığını qeyd ediblər. Qeyd edək ki, oteldə istirahat edənlər arasında məşhur simalar da var. Bununla bağlı onlar özləri sosial media hesabında fotolar paylaşıblar. Tanınmış aktrisa Mələk Heydərova və telaparıcı Elçin Əlbəylinin həyat yoldaşı, jurnalist Dilrubə Vaqifzadə də sözü gedən oteldə dincələnlər arasındadır.